Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azkibercom'un müsahibi son günler reisi mahnısı ile popülerleşen müğənni Müjgan Ayxandır. Müjgan Ayxan, özünüzü oxucularımıza təqdim edin. 2019-cu ildə Fatamadel kimi fəaliyyət göstermişim. Bir neçə ildir ki, müğənnilik fəaliyyətinə başlamışam. Bir sözlə, hamının tanıdığı Müjgan Ayxan. Necə oldu, müğənni olmaq qərarına gəldiniz, mən ilk olaraq Fatamadel kimi tanındım. Mahnını hobi olarak oxumuşam və bugünə qədər heç bir məclisə getməmişəm. Oxuduğum heç bir mahnıya görə pul almamışam. Ancaq onu qeyd edim ki, rəis xanımları zəng edib, hər hansı məclisə dəvət etsələr, gedib pulsuz oxuyaram.